Ukrayna'da Soledar ve Bakhmut uğrunda döyüşler devam edir. Rusya Müdafiə Nazirliyi Soledar'da döyüşlerin devam ettiğini bildirsə də, Ukrayna Sərhəd Xidməti Ukrayna Silahlı Qüvvələrinin Rusya qoşunlarının bu istiqamətdə irəliləyişini dayandırdığını iddia edərək, bunu əks etdirən kadrla yayıb. Soledarı nəzarətə götürməklə Rusya bütün Donbası ələ keçirə bilmək üçün strateji əhəmiyyətə malik Bakhmutda üstünlük əldə etmək istəyir. Burada böyük şəhərlərə Kramatorsk və Slavyanska, eləcə də Rusiya tərəfindən işğal edilən Qarlovka, Lugansk, Lisiçansk və Severodonetsk gedən mühüm avtomobil və dəmir yollarının qovşağı yerləşir. 5 aydır davamlı atəşə məruz qalan, əvvəllər 70 minə yaxın əhalisi olan Bakhmut şəhəri tamamilə Qarabağa çevrilib. Rusiya Silahlı Qüvvələrinin baş qərargah rəisi Valeri Gerasimov Ukraynadakı Rus qoşun qruplaşmaları birliyinin komandanı təyin edilib. Rusiyanın müdafiə naziri Sergey Shoigunun əmri ilə Valeri Gerasimov bu vəzifədə Sergey Suravikini əvəz edib. Sergey Suravikin isə Gerasimovun müavinlərindən biri olacaq. Xatırladaq ki, son 3 ay ərzində Suravikinin komandanlığı dövründə Rusiya ordusu ələ keçirə bildiyi yeganə regional mərkəz olan Xersondan geri çəkilib. Rusiya Müdafiə Nazirliyi yeni təyinatları xüsusi hərbi əməliyyat çərçivəsində həll olunmalı vəzifələrin miqyasının artması və qoşun növləri arasında daha sıx qarşılıqlı əlaqənin təşkili zərurəti ilə izah edib. Yemenin paytaxtı Sena, habelə Hudeyda şəhərlərində baş verən mina partlayışlarında 4 uşaq olmaqla 5 mülki şəxs həlak olub. Paytaxtın şərqindəki Nehim rayonunda mina partlayışı nəticəsində 14 və 15 yaşlı 2 nəfər həyatını itirib. Elcəbəliyə rayonunda baş verən partlayışda bir ana və onun 11-13 yaşlı övladları həlak olublar. Xatırladaq ki, Yemendə illərdir davam edən qarşıdurmalarda 377 min nəfərə yaxın insan həyatını itirib. Dünyanın ən kasıb ölkələri sırasında olan Yemendə vətəndaş müharibəsi səbəbindən böyüyən humanitar böhran isə getdikcə daha ağır həddə çatıb. Əfqanistanın paytaxtı Kabildə Xarici İşlər Nazirliyinin binası yaxınlığında terrorçu intiharçının törətdiyi partlayış nəticəsində həlak olanların sayı 21-ə çatıb. 40-dan çox insanın yaralandığı bildirilir. Terror aktına görə məsuliyyəti IŞİD qruplaşması öz üzərinə götürüb. Qeyd olunur ki, xəsarət alanların bir neçəsinin vəziyyəti ağır olduğundan ölənlərin sayının artacağı istisna edilmir. Yaponiyanın Nara prefekturasının Kasihara şəhərində magistral yolda 20-yə yaxın avtomobil toqquşub. Bugün səhər saatlarında inşaatı davam edən yolda yük maşını sürətli yolun çıxışında işıqforda gözləyən bir neçə avtomobilə çırpılıb. Onlar isə əks istiqamətdə hərəkətdə olan digər avtomobillərlə toqquşub. Nəticədə 10 nəfər xəsarət alıb. Zəncirvari qəza səbəbində yolda nəqliyyatın hərəkəti müvəqqəti dayandırılıb. Amerika Birleşmiş Ştatlarında məxfi sənədlərlə bağlı yeni qalmaqal geniş vüsət alır. Hazır ki, Amerika lideri Joe Biden'la əlaqəli olduğu güman edilən daha bir məxfi sənədlər toplusu aşkar edilib. Əlavə materialların axtarışı Biden'in vəkillərinin 2022-ci il noyabrın 2-sində ofislərin birində Joe Biden'in vitse-prezident olduğu vaxta aid 10 gizli sənəd tapıldıqdan sonra başlayıb. Ağ Evin mətbuat katibi Karine Jean-Pierre Joe Biden'in məxfi sənəd və məlumatlara ciddi yanaşdığını bildirib və onun vəkillərinin bu sənədlərin orada olduğunu anlayan kimi düzgün addım attıklarını ve derhal onları arxivə təhvil verdiklerini deyib. İranda məhkəmə keçmiş müdafiə naziri Əli Şamxaninin sabiq müşaviri 1997-2005-ci illərdə bu vəzifədə işləyən Əlirza Əkbəri barəsində ölüm hökmü çıxarıb. Məlumata görə Əkbəri Böyük Britaniyanın xeyrinə casusluqda ittiham olunur. İranın Kəşfiyyat Nazirliyi onu İranla bağlı vacib məlumatları xarici ötürmək üçün toplayan İngiltərə Kəşfiyyat Xidmətlərinin ən mühüm agentlərindən biri olduğunu iddia edir. Ölüm hökmü çıxarıldıqdan sonra Əkbərinin apellyasiya şikayətləri rədd edilərək məhkəmənin qərarı qüvvədə saxlanılıb. Peru'da vəzifədən kənarlaşdırılan və həbs edilən sabiq prezident Pedro Castillo'nun tərəfdarlarının dekabr ayının ortalarından başlayan etiraz aksiyalarının gedişində 48 nəfər həlak olub. Ötən gün turistik Machu Picchu xarabalıqlarının yaxınlığında yerləşən Cusco şəhərində yeni toqquşmalar baş verib. Etirazçıların hava limanını ələ keçirmək cəhdi zamanı bir nəfər ölüb, 37 mülki şəxs və 6 polis əməkdaşı isə xəsarət alıb. Hazırda Perunun 41 əyalətində etiraz aksiyaları davam edir. Pedro Castillo'nun əsasən kəndlilərdən ibarət tərəfdarları əvvəllər vitse-prezident postunu tutan sabiq prezidentin vəzifədən kənarlaşdırılmasından sonra ölkəyə rəhbərlik edən Dina Boluarte'nin istifasını və yeni prezident seçkilərinin keçirilməsini tələb edirlər.
Çin'in Guangzhou şəhərində 22 yaşlı gənc idarə etdiyi avtomobili yolu keçməkdə olan insanların üzərinə sürüb. Nəticədə 5 nəfər ölüb, 13 nəfər yaralanıb. Polis hadisəni törədən şəxsi həbs edib. Avtomobili idarə edən gəncin psixoloji problemlərinin olduğu güman edilir. Baş verən hadisə ilə bağlı araşdırmalara başlanılıb.